Mən Kəngərli Aləm Quluoğlu 1957-ci ildə Naxçıvan Muxtar Respublikasının Kəngərli rayonunun Qarabağlar kəndində kolxozçu ailəsində anadan olmuşam. 1974-78-ci illərdə Yusif Məmmədəliyev adına Naxçıvan Dövlət Universitetinin Riyaziyyat Fizika Fakültəsini bitirmişəm. 1985-ci ildə Dama üzrə Azərbaycan çempionu və beynəlxalq dərəcəli usta adını qazanmışam. Bədii yaradıcılığa orta məktəb illərindən başlamışam. Şərur Qönçələri Ədəbi Birliyinin üzvü olmuşam. Hekayələrim, şeirlərim, publisist yazılarım, Işıqlı Yol, Sovet Naxçıvanı, Şərq Qapısı, Azərbaycan Gəncləri, Ədəbiyyat və İncəsənət, Ədəbiyyat Qəzeti, Kaspi, 525-ci qəzet, Ədalət qəzetlərində, Azərbaycan, Ulduz, Yada Düşdü, Yurt jurnallarında, həmçinin Moderator Az, Axar Az, Olqat.com, Strateq Az, Manera Az saytlarında və digər mətbu orqanlarında çap olunub. Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Məmməd Araz mükafatı laureatıyam. Naməlum Adam oxuculara təqdim olunan ilk kitabımdır. Ailəliyəm, 3 övladım var. 2 oğul, 1 qız atasıyam. Salam, dəyərli tamaşaçılar. Ziyalı verilişi yenidən sizinlədir. Bu dəfə də qonağımız Ziyası Nuru ilə Azərbaycan ədəbiyyatında öz xüsusi yeri olan gözəl yazıçımız Aləm Kəngərlidir. Xoş gəlmişsiniz Aləm müəllim. Təşəkkür edirəm. Necəsiniz? Çox sağ olun İradə xanım. Gözəl Naxçıvanda doğulub boya başa çatmışsınız və indi hal-hazırda Bakıdasınız. Siz Bakıda qonaqsınız, biz sizdə qonağıq, hər ikimiz də qonaq. Özünüzü necə hiss edirsiniz? Çox sağ olun, özümü çox yaxşı hiss edirəm. Çox məmnunam ki, bu cür gözəl bir proqrama məni dəvət eləmişsiniz. Buna görə də söz minnətdarlığımı bildirirəm. Sağ olun. Heç Bakı mühiti sizdə yaradıcılığınızda hansısa dəyişikliklik yaratdı mı? Naxçıvanda daha çox yazırdınız. Mən bildiyimə görə 80-ci illərdən siz yazmağa başlamışsınız və ilk qələm təcrübələriniz demək olarsa Naxçıvanda olub. Bakıda necə? Necə davam elədi? Burada mı daha yaxşı alındı? Naxçıvanda mı? Rəydə xanım, demək, bir necə deyim, maraqlı keçmə-keçli bir həyat yolu keçmişəm. Düzdür, mən yaradıcılığa Naxçıvanda başlamışam. Hələ orta məktəb illərimdə rayon qəzetində yazılarım gedirdi. Sonra Muxtar Respublikanın qəzetində yazılarım gedirdi. Çox sevinirdim, yəni uşaq idim, gənc idim, yeni yetmək idim. Sonra institut illəri başladı. Mən institutu Naxçıvan Dövlət Universitetinin Fizika Riyaziyyat Fakültəsi qurtarmışam. O dövrdə yəni ədəbiyyata olan marağım sönməmişdi. Yəni yerli televiziyada çıxışlarım olurdu, mətbuatda mütəmadi çıxış edirdim. Və eyni zamanda mərkəzi mətbuata üz tutdum. Yadıma gəlir, o vaxt dərc olunmaq, çap olunmaq mərkəzi mətbuatda çox çətin idi. Ona görə ki, senzura var idi. İdeologiya xidmət edən yazılar olmalı idi. Mən ümidli şəkildə Bakıya üz tutdum. Sovet Azərbaycanı ideologiyasına xidmət edən yazılar. Bakıya üz tutdum. O vaxt Ədəbiyyat qəzetinin adı Ədəbiyyat və İncəsənət qəzeti gedirdi. Oraya getdim, müraciət elədim ki, mən Naxçıvandan gəlmişəm, tələbəyəm və şeirlərimi gətirmişəm. Məni yönləndirdilər Nərman Həsənzadənin üstünə ki, Nərman müəllim orada oturur. O baxacaq sizin şeirlərə, böyük şairimiz, xalq şairimiz Nərman Həsənzadədir. Mən Nərman Həsənzadənin yanına getdim. Nərman müəllim, onlar dedi, buyurun. Məni qalxdı belə çox mehriban qarşıladı. Buyur, oğlum, nə deyirsən? Deyim, bəs mən belə şeir yazıram, gətirdim, baxam, görəm. Yararlıdır mı? Sizin qəzetə bunu çap eləmək olarmı, olmaz mı? Mənim şeirlərimi aldı, bir qırağa qoydu. Dedi, haradan gəlmişsən? Dedim, bəs Naxçıvandan. Naxçıvanın harasındasan? Dedim, Qarabağlar kəndindənəm, orada təhsil alıram. Demək, şeirlər qaldı bir qırağa, bizim kənd həyatından maraqlandı. Sizdə orada cəmaat necə yaşayır, nə işlə məşğul olur, əsas məşğuliyyətləri nədir? Yəni, bu cür maraqlı söhbətlər məndən elədi və mənim yadıma nə düşdü? Demək, mən tələbə vaxtı şeirlər göndərərdim, demək, Şərq Qapısı gedirdi, sonra adın dərslər Sovet Naxçıvanı elədilər. Burada şeir şöbəsinə bizim hörmətli şairimiz Hüseyin Razi rəhbərliyə edirdi. O vaxtları bilirsiniz də, gələn şeirləri, yazıları oxuyurdular, onun haqqında məqalələr, rəy yazılırdı ki,
falan kəslər şeir göndərirdi. Burada şeir yoxdur, bu pisdir, bu yaxşıdır. Öl mülahizələrin... Ən çox da bədii cəhətdən zəifdir. Öz şərhlərini verirlər bizim hörmətli şairlər. Bunu bir haşiyə çıxıram nəyə görə? Eyni anı mən Hüseyin Razi ilə olanda da yaşamışdım. Getmişdim o vaxt Hüseyin Razi'nin yanına, dedim Hüseyin müəllim, mən gəlmişəm, dedi kimsiz, dedim mən, niyə getdim? Hər dəfə şeirlər çap olunur, baxıram qəzetdə mənim şeirlərim yox. Amma yazır ki, Qarabağlar kəndindən də bizim bir istedadlı yazarımız var, şeir yazır. Bu sözü yazır, amma şeirlərimi vermir. Getdim, biraz söhbət elədi, kimi tanıyırsan, kimləri oxuyursan, dedim bəs belə də Əli Kərimi oxuyuram, Səməd Vurğunu oxuyuram, Mikail Müşfiqi oxuyuram. Dedi, Səməd Vurğunda ən çox səninlə xoşva gəlir. Dedim, mənə elə gəlir ki, Səməd Vurğun şeiri yazmır, onda mənə elə gəlir qaynıyır, onda axır gedir. Dedi, hə, sən şeirdən başın çıxır. Nə iş görsən, dedim, bəs belə tələbəyəm, oxuyuram. Dedi ki, lap yaxşı, mən sənin şeirləri verəcəyəm. Bunu niyə deyirəm? Eyni, məsələn, mən, deməli, bizim hörmətli şairimiz Nərman Həsadi, o da şeirlər qaldı bir qıraq da mənim kimliyimlə, kəndlə maraqlandı. Məndə belə bir təsirat yarandı ki, bunlar müəllifi verməmişdən əvvəl onu tanımaq istəyirlər. Görək, bunun dünya görüşü nədir, şeirə, poeziya münasibəti nədir, bunu çap eləmək olar yolmaz. Ən çox da müşahidənizlə maraqlanırlarmış, çünki yazarın ilk növbədə müşahidə qabiliyyəti olmalıdır. Bəli. Onu da, Qarabağlar bizim də kəndin çox qədim tarixi var, yəni onun haqqında da danışarıq. Çünki söz sözü gətirir. Deməli, söhbət elədik. Çox şeirlərimə baxmadı, dedi, şeirlərə baxacaqam, əgər yararlı olsa verəcəyəm. Elə kənd həyatına maraqlandı, özün nə inirsən, nə qarşısan, nə iş görürsən, gəldim. Həmən müddətdə mən Kirpi jurnalına da şeir göndərmək, vermək istəyirdim. Ora vaxt eləyib şeir verə bilmədim, o məşrubu onu post qutusuna attım ki, şeir geçsin ora. Mən gələndən sonra, təsəvvür eləyin, həmən şeiri post qutusuna attığım ayə həmən Kirpi jurnalına bir şeirim getdi. O vaxt Sovet hökuməti tərəfindən Albert qadağan olunmuşdu. O vaxt hamı bərabər yaşamalı idi. Yəni, ticarət qadağaları var idi. Bütün satış mərkəzləri dövlətin əlində idi. Albertçi alında bir şeir idi. Yadımda qalan bir iki bəndin səhətdə deyə də bilərəm. Yaxşı olar desəm. Eləmi? Mallarını dəst eləyir, alanları məst eləyir. Hər gələnə qəst eləyir, üzü gəlir necə bilmir. Evdə də haqq hesab kəsir, qızıl satır, parça kəsir. Pul yığmağa çox tələsir. Bu necə adam, bilmək olmur. Bu səhvçili bir şeydir. Başı boşdur, qarnı dolu, səksəkədir onun yolu. Göz yumulub sayır pulu, hərfləri seçə bilmir. Bu səhvçili bir uzun şeir idi. Həmən ayı, şeiri təqdim elədiyim ayda şeir çap olundu Kirpi jurnalında. Ondan sonra müəllim haqqında bir şeir yazmışdım. Və bir müddət sonra, haradasa bir ay, iki ay sonra Ədəbiyyat və İncəsənət qəzetində mənim şeirim getdi. O vaxtda bizdə Şərur Göncələri... Ədəbiyyat və İncəsənət qəzetində hər yazara qismət olmurdu orada şeiri getmək. Düzü, mən heç inanmırdım çap olunam, amma sağ olsunlar. Onun, mən inanıram ki, çap olunmağımda orada kimə rast gəlmək məsələsi də var idi. Bəlkə də mən Nərman müəllimə rast gəlməsəydim, heç mənim şeirim çap olunmaz idi. Allah ona da can sağlığı versin, ömrün uzun eləsin. Ondan sonra bizdə Şərurda Şərur Göncələri Ədəb Birliyi deyilən bir dərnək var idi. Biz yığışıq orada şeirlərimizi oxuyurduq, müzakirə edirdik. O vaxtları mənlə bərabər paralel oxuyan dostlarımız var idi. Düz Asim Yadigar misal üçün yaşda mənlə böyük idi, amma İnqilab Orxan da mənlə böyük idi. İnqilab Orxan, Asim Yadigar, Rüstəm bizim görkəmli şair Rüstəm Behruydu mənim dostlarım idi. Onlar məndən maraqlandı ki, şeirin çap olunub, səni təbrik edirik, necə oldu çap olunub, deyirəm belə də. Çünki inanılması olmurdu ki, mərkəzi mətbuatda belə asanlıqla çap olunmaq olar. Qaldı mühitə, bəs belə sonra mənim o vaxtları deməli bilirsiniz, Sovet dönəmində müəllimləri əsgər aparmırdılar. Yəni, əsgəri deyirlər ki, gedin kənddə müəllim işləyin. Və mən universitet qutarandan sonra çətinliklə olsa hərbi xidmətə aparmırdılar, gedə bildim. Buna o vaxtları əslində elə adamlar vardı, hərbi xidmətdən qalmaq istəyir ki, mən hərbi xidmət. Əksinə, mən bunu bir şərəf işi bilirdim ki, o da bir kişilik məktəbidir, gedib keçirsən, gəlirsən, rus dilini daha yaxşı öyrənirsən. Qutardım, gəldim. Gələndən sonra demək, bir müddət komsomol işlərində işlədim. Demək, kənddə safxozda komsomol təşkilatının katibiydim. Yəni, gənclərlə işləyirdik. Həmişə günümüz tarlalarda keçirdi, zəmilərdə keçirdi. Çox gözəl günlər idi. İndi də tez-tez o günləri xatırlayıram. Deməli, bu haradasa 84-cü ilə qədər, 84-cü, 85-ci belə çəkdi. Ondan sonra
4 ildə mənim növbəti əmək fəaliyyətim Naxçıvan Pioner və Məktəblər Sarayı ilə bağlı oldu. Mən 80 eyni zamanda dama oynayırdım. Mən dama idmanla məşğul oldum. 80-ci illərdə bəli, siz dama üzrə Azərbaycan çempionu olmuşsunuz. Bəli, bəli. Və beynəlxalq ustadını almışsınız. Bəli. O vaxt beynəlxalq usta deyildi. Necə? Çünki o vaxt SSRİ dönəmi idi. SSRİ idman ustası adı var idi. SSRİ idman ustası. Amma indi ki biz Azərbaycan müstəqil dövlət olandan sonra bu həmin statusu daşıyır yəni. Və Pioner Məktəblər Sarayında dama dərsi deyirdim və eyni zamanda yaradıcılıqla məşğul olurdum. Maraqlıdır, dama ilə yenə məşğulsunuz. Düzü, mənim tələbəm var idi. Bu yaxınlarda kitablarımın da hamısını ona verdim. Yəni, məndə çox zəngin dama ədəbiyyatı var idi. Hətta dünyanın harasında, Moskvada, Hollanda, başqa yerdə kitablar çıxanda onlara müəyyən kitablar təşrif edirdim. Şahmata aid, bədii ədəbiyyata aid, rus dilində, başqa dillərdə o kitabları yığırdım, dəyişib onlara gətirirdim ki, məndə hər cür ədəbiyyat olsun ki, bu idmanın çarpsın. Peki, dama oyunu ilə ədəbiyyatı eyniləşdirmişsiniz, paralelləşdirmişsiniz, nəsə bir uyğunluq var mı arasında onların? Valla, çox maraqlı sual verirsiniz. Riyaziyyatçı şeir yazanda, mənim o qədər xoşuma gəlir, ixtisasca riyaziyyatçıdır və yaxud fizikdir. Şeir yazır, şeir məntiqə söykənir. Şeir elə bil ki, müəyyən bir hesablama üzərində yazılır. Çox xoşum gəlir. Və maraqlıdır ki, dama necə təsir edir ədəbiyyata? Təsiri var mı ümumiyyətlə? Mən sənə deyim, indi şeir bilirsiniz da, şeir, poeziya, nəsir bu yaradıcı bir işdir də, yəni yaradıcılıq işləyir, istəyir. Dama oyunu da zəka oyunu da, yəni o da ağıl tələb eləyir, o da əlbəttə görmək tələb eləyir. Eyniləşdirmək deyəndə eyniləşdirmək olmaz, amma mənə elə gəlir ki, başqa sahələrdə ağlın daha yaxşı işləməsi üçün damanı yaxşı bilməyin, eyv eləmir, köməyi olur, təsiri olur. Təsir gücü var. Həm də sizin yaradıcılığınızda bir maraqlı tərəfi də odur ki, siz əvvəlcə ədəbiyyata şeirlə gəlmişsiniz, nəzm sahəsi üzrə gəlmişsiniz və sonra keçmişsiniz nəsrə. Və onların arası adətən mən onu da çox bəyəndiyim bir tərəfdir. Məsələn, Ramiz Rövşən yaradıcılığından mən geniş yazmışam, orada Ramiz Rövşən bildiyimiz kimi bugün tanınır, hamı böyük nəhəng şairimizdir də. Nəsri o qədər gözəldir. Ramiz Rövşən nəsrini oxuyanda cümlələr sanki bir-birindən qafiyələnir. Sözlər qafiyələnir. Çox xoşum gəlir nəsrindən Ramiz Rövşən və eyni zamanda sizdə də poeziyadan nəsrə gəlməyiniz yazılarınızda özünü göstərir. Və mən onların keçid olaraq, ortaq məxrəc olaraq sizin epistolyar janrda yazdığınız esseləriniz diqqətimi cəlb elədi. Ən çox da rəhmətli ananıza yazdığınız esse yeri gəlmişkən Allah rəhmət eləsin, qəbri nurla dolsun. Məni bağışla ana, şeirinin adı ilə idi. Tamamilə düz deyirsiniz. Rəhmət xanım, siz tamamilə haqlısınız, mən sizinlə razılaşıram. Mən sizə başqa misallar çəkim. Bəli. Demək, Rəşad Məcidin 19-cu yanvar adlı bir hekayəsi var və onun yeganə hekayəsidir. Yerdə qalan yaradıcılıq şeiridir. Amma onun hekayəsi o qədər gözəl alınıb ki, neçə dənə müsabiqədə o hekayəyə qalib gəlib. Götürək bizim hörmətli şairimiz Vaqif Səmədoğlu. Vaqif Səmədoğlu bizim gözəl şairimizdir. Hamı onu sevə-sevə oxuyur. Vaqif Səmədoğlunun elə gözəl nəsr əsərləri var ki, Vaqif Səmədoğlu son Azərbaycan ədəbiyyatının tarixində son 100 ildə ən güclü yazılan hekayələr hansıdır? Kulisa sorğu keçirdi. Demək, Cəlil Məmməd Qulzadənin Post Qutusu hekayəsindən sonra ikinci yerə məhz bizim hörmətli Vaqif Səmədoğlunun şeiri, üzr istəyirəm, hekayəsi ikinci yerə layiq görüldü. Çox düz deyirsiniz və burada bu niyə belədir? Mən öz fikrimi sizinlə bölüşüm. Şeir, mənə elə gəlir ki, nəsrlə şeirin fərqi nədədir? İkisi də istedad tələb eləyir, ikisi də yaradıcı işdir. Amma mənə elə gəlir ki, nəsr yazılır. Amma poeziyada şeir doğulur. Mənim fikrim budur. Yəni, şeir doğulur, yaranması mənə belə gəlir. Və şeirdə, bilirsiniz də, siz özünüz də bizim sevilən şairlərimizdənsiniz. Şeirdə müəyyən fikirləri onu poetik dildə, gözəl şəkildə ifadə eləmək üçün o hansı çərçiviyə salırsan. Dəyək, gərali isə bilirsiniz də, dəyək, 7-8 hecadan ibarət olmalıdır, qoşmalısı 11 hecada. O fikirləri o çərçiviyə salıb, gözəl şəkildə ifadə eləmək elə də asan məsələ deyil. Və nəsrə keçəndə hər hansı bir hekayəmi, povesmi və yaxud romanmı yazanda orada istər-istəməz həmən yığcamlığa çalışırsan ki, əməl eləyəsən. Yəni, uzunsuluğa yol verməyəsən, lakanik olsun,
cümleler kısa olsun, konkret olsun ve öz fikri bədii şəkildə ifadə edə bilərsən. Yeri gəlmişkən, mən deyim, sizin yaradıcılıqda mənim diqqətimi bir də cəlb eləyən nə oldu? Siz yazanda mən sizin hekayələrini oxumuşam və misal da gətirə bilərəm, qatarda gecikmiş məhəbbət hekayələriniz, sanki hadisələrə tələsirsiniz. Bütün hadisələr tələsik olur, hamısı, hər şeyə tələsirsiniz. Və mən düşündüm, görəsən 21-ci əsr, bu texnika əsrində, kompüter əsrində, hamı tələsdiyi bir zamanda, yoxsa sizin hekayələrə bu sirayət edir. Özünüz bunu necə qəbul edirsiniz? Nasir yazılarında tələsməlidirmi? Əsrə ilə zamana uyğunlaşmalıdırmı? İrahan, belə deyim də, birinci nasir, nə nasir, nə şair, heç kim öz yazılarını tələsməməlidir. Tələsirsə, bu yəni, yaxşı effekt verməz. Və yazı belədir ki, yazını bizdə, mənim fikrimcə, bizdə yazarlarda əsas o qüsuru çatışmanın cəhətində də görürəm. Hər hansı bir əsəri oxuyursan da, istəyirsən şeir olsun, istəyirsən hekayə olsun, baxırsan ki, müəyyən qüsurları hiss edirsən orada. Bunu tam deyil, təkmil deyil, bunu daha yaxşı yazmaq olardı. Və mən bundan fikirləşirəm, bu ondan irəli gəlir ki, onlar da onu tələsik çapa verməkdən irəli gəlir ki, tez bunu çap eləyim, oxucularım oxusun. Mənə elə gəlir ki, istəyir şeir olsun, istəyir nəsr əsər olsun, onu yazandan sonra saxlamaq lazımdır. Haradasa bir ay, iki ay, üç ay, bir müddətdən sonra ona yenidən baxanda o üzə çıxacaqdır ki, nə sənin ürəyincə deyil, nəyi təzir eləməlisən, nəyi nəyindən yazmalısan, onda daha keyfiyyətli. Məncə, mənə elə gəlir ki, daha keyfiyyətli əsər ortaya qoymaq olar. Gözəl, çox gözəl. İstəyirsiniz bir şeirinizi səsləndirim? Mən böyük məmnuniyyətlə səsləndirim. Siz oradan... Mən səsləndirmək istəyirəm sizin şeirinizi. Siz mi? Şeirinizi. Çox gözəl olar. Sevgi şeirinizi. Sağ olun. Əllərin, nəfəsin mənə dəyməsə, nəyimə gərəkdir bu ev, bu ocaq? Bəlkə də sən mənsiz qala bilərsən, mən sənsiz yaşaya bilmərəm ancaq. Alovam, istəsən buza dönərəm. Dağkən əriyib toza dönərəm. Səhraya dönərəm, düzə dönərəm. Mən sənsiz yaşaya bilmərəm ancaq. Əyninə həsrətdən don geyib canım. Pozulub düzənim, qaradır qanım. Yaşayar dillərdə şöhrətim, şanım. Mən sənsiz yaşaya bilmərəm ancaq. Nə ünün yetişir, nə səsin mənə. Görüşsək, can verər nəfəsin mənə. Xeyri dəyə bilər hər kəsin mənə. Mən sənsiz yaşaya bilmərəm ancaq. Çox sağ olun. Şeirin neçə yaş olar? Bu şeir əslində təzə yazılıbdır. Haradasa ola bilər bir 3-4 ay bundan əvvəl yazılıb və Facebook-da son dəfə paylaşdığım şeirlərdən siz götürmüsünüz. Çox gözəl də ifadə elədiniz minnətdaram. Təşəkkür edirəm. Çox gözəl də ifadə elədiniz. Maraqlıdır. Sevgi şeirlərini ən çox Naxçıvanda yazırdınız, kənddə, yoxsa bura gələndən sonra? Yox, mən sizdən gizlətməyim. Əsasən mən sevgi şeirlərini sevən vaxtları indi də sevirəm, insanları, dostları, ailəmizi. Əsasən cavan vaxtları yazmışam. Yəni. Sizə etiraf edin. Hətta istəyirsiniz bir etirafda da bulunum sizə. Mənim indiki, üzrsəm, indiki həyat yoldaşım, hansı ki, indi üç uşağımın anasıdır. Onunla problemlər yaşayırdıq, yəni ipə sapa yatmırdı. Yəni, mən o sevginin böyüklüyündən olur həmişə. Yox, mən ona şeirlər həsr edirdim. Aparırlar, onun rəfiqələri qəzetə aparırlar ki, sənə şeir həsr olunubdur. Nəsə, şeir orada da köməyimə çatdı, yəni belə bir hadisə baş verir. Kəndinizə şeir yazmısınız? Bəli, kəndimizə şeir yazmışam, bir neçə şeir yazmışam. Ümumiyyətlə, kəndi tez-tez xatırlayırıq. Necə olmasa, uşaqlığımız orada keçir, o yurda bağlayıq, o ocağa bağlayıq. Deməli, çalışırıq olmasa-olmasa, heç olmasa ildə bir dəfə gedək ocağımıza, o yurda baş çəkək. Müəllimlərimizi, həyatda olan müəllimlərimizi, Allah gedənlərə rəhmət eləsin, həyatda olan müəllimlərimizi görək, yaşlılarımızı görək, dostlarımızı görək. Hər dəfə gedəndə uşaq vaxtı gəzdiyim o bulaqları gəzirəm, hər bulaqdan su içirəm, yenidən havasını duram. Çox gözəl günlərdir və kəndlə bağlı böyük xatirələrimiz var. Kəndimizə aid şeirim də var, demək, o vaxtda yazmışam, yeni şeirlər də var. O vaxt yazdığım və mətbuata dərd olunan bir şeirimi sizin üçün
Qarabağlar. Dağlarının zirvələri göydəlir, buz bulaqlar dil dodağı göynədir. Gəl, seyrə gəl, billur göllər gör nədir, kim bu yurtdan ilham almaz, güc almaz. Minarələr bütün yolu izləyir, Covur qala yenə yürüş gözləyir, Tunç bəzəklər öz yaşını gizləyir, duyğusuz kəs bu torpaqda ucalmaz. Asın çayı kəməridir belində, Pərənç qaya qılıncıdır əlində, Qalacıqsa bir dastandır dilində, Qonaq gəlsə varım verər, bac almaz. Qayalar var, tarix dolu sinədir, Qayalar var üstü çiçək, nanədir, Qoynu cənnət, şeriyyətmi, ya nədir? Görən deyir, burada qalan qocalmaz. Yəni bu həqiqətən kəndimiz belə bir, doğrudan kəndimiz gözəldir. Getdik, kəndinizi gördük o gözəllikləri sanki, çox sağ olun şeir üçün. Mən arzu eləyərdim ki, vaxt tapasız kəndimizdə bizim qonağımız olasınız, orada çəkiliklər eləyək. Kəndimiz Qafqaz Sıra Dağlarının, kiçik Qafqaz Sıra Dağlarının ətəyində yerləşir. Çox gözəl təbiəti var. Kəndimizin lap yuxarı hissəsində dağların döşündə o ana uşağına döşündən süd verə kimi oradan bizdə bir asın sayı var. Kəndin mənbəsi kəndin dağların ətəyində yerləşir. Oradan o asın sayı gəlir, kəndimizin ortasından keçir. Gözəl təbiəti var, gözəl mənzərəsi var. Ora bir gedən ora ola bilsin ki kimsə bir dəfə getməyib, amma bir dəfə gedən ikinci dəfə gedibdi. Yəni arzulayıb ora bir də getsin gedibdi. Yəni belə bir gözəl kənddə boyu var satmış. Kəndini saxda, Azərbaycanlı saxda elə gözəl danışdınız ki, bir sual doğurdu məndə. Bu Azərbaycan dili ən çox son vaxtlar elə hamını narahat eləyir. Bir vaxtlar Sovet dövründə rus dili bizim dil burada Azərbaycanda hökmranlıq eləyirdi. Çox adam rus dilində danışmağı özünə yüksəklik bilirdi. Müasir zamanda artıq ingilis dilinə meyilli çox alıb. Uşaqlar, balaca uşaqlar türk, yəni bizim doğma dilimizdə, amma türk ləhcəsində daha çox danışır. Bax, bir yazar olaraq bu sizə necə təsir eləyir? Sizi narahat eləmirmi dilimizdə baş verən bu dəyişikliklər, dilimizə olan bu etinasızlıq? Siz necə baxırsınız bu məsələlərə? İradə xanım, özümdən asılı olmayaraq axçəkdir. Çünki siz mənim yaralı yerimə toxundunuz. Mən bir fakt deyəcəyəm, bunu bilənlər də var, bilməyənlər də var. Sovet dövründə bir çox respublikaların dövlət dili rus dili idi. Özbəkistan da, Qazaxıstan da, Ukrayna da, Latva, Litva və başqaları. Bəlkə də Azərbaycan Sovet dövründə yeganə respublika idi ki, bizim konstitusiyada yazmış ki, dövlət dili Azərbaycan dilidir. Təsəvvür edirsiniz. 15 respublika arasında. Bəli, bəli, təsəvvür edirsiniz. Bax, necə maraqlı fakt deyirəm sizə. İndi deyirdik. Sizcə o bizim hansı öndə olanların əməyinin bəhrəsi idi? Nədən bizim dil dövlət dili idi, amma başqalarınki 15 respublika arasında yox? O mənə belə gəlir ki, demək Məmməd Əmir Rəsulzadənin vaxtı, Fətəli Xan Xoyskin, bizdə Azərbaycan Demokratik Respublikası ki, 2 il yaşadı müstəqil dövlət kimi. Rus ordusu, bəli, 18-20-ci illərdə. Rus ordusu Azərbaycanı işğal eləyən ərəfədə millət qırılmasın deyə, onsuz da bizi işğal eləyəcəklər. Biz onlardan demək yerdi bətdən ibarət müqavilə bağladıq ki, könüllü olaraq sizə veririk, bizim dövlətimiz qalır, müstəqilliyimizi saxlayırıq və s. Görünür, o vaxt bizim o ağıllı rəhbərlərimizin əməyinin, səyinin nəticəsində yəqin ki, bu əmələ gəlib. Mən dərinliklərinə qədər, mən belə düşünürəm. Və indi gələk əsas məsələyə. Siz təsəvvür edin, bizim o vaxt dövlət dilimiz Azərbaycan dili idi. Əlbəttə, zaman keçdikcə çalışacaqlar ki, bizdə də əsas dövlət dili rus dili olsun və ümumiyyətlə SRİ məkanında hamı rus dilində danışsın. Çox şükür ki, bu baş vermədi, biz öz müstəqilliyimizə qovuşa bildik. İndi bugün nəyi müşahidə edirik, hansı mənzərə yaranır? Bir sıra deyək, alimləri, elmlər, doktorları, professorları mətbuatda çıxış edirlər ki, deyək ki, misal üçün, bizim üçün qonşu dövlətin dili olan rus dilinə xüsusi dövlət statusu adını verir. Təsəvvür edirsiniz. Ki, biz onlarla bu dil vasitəsilə xaricə çıxırıq. Mən də sual edirəm ki, siz hamımız elmlər, doktoru, professor, siz hansı dildə oxumusunuz? Biri deyir, mən filan kənddən gəlmişəm, biri filan. Hamımız Azərbaycan dilində oxumusunuz. Amma bugün rus dilində danışırsınız, elmlər doktorusu, professorsunuz. Yəni ki,
bu dili öyrənmək üçün hər hansı bir dil olsun, yabancı dil olsun, yəni ona xüsusi dövlət statusu verməyin nə əhəmiyyəti var? Yəni təsəvvür eləyin, biz müstəqil olmayan dövrdə bizim dövlətimiz, dövlət dilimiz Azərbaycan dili idi. İndi müstəqilliyə əldə eləmişik. Deyirlər ki, ikinci bir dili dövlət dili kimi qəbul edir. Valla utanc verici bir məsələdir. Bu barədə bizim öndə gedən demək ziyalılarımız var idi ki, Sabir Hüsəmxanlı başda olmaqla geniş məqalələrlə çıxış elədi. Mən özüm bu barədə iki dənə yazı verdim, publisist yazı, səhv eləmirəmsə Ədalət qəzetində, Kaspi qəzetində dərc olundu. Ziyalı olaraq səsimizi qaldırırıq, yazısı olaraq, şair olaraq, amma valla nə dərəcədə bu eşidilir, indi o bizdən asılı olmayan məsələdir. Eşidilir hər halda, çünki siz, mən bilirəm ki, 90-cı illərdə bizim müstəqilliyimiz uğrunda öndə olanlardan, ön sırada olanlardan olmuşsunuz. Bu barədə bilirəm və hətta döyüş başlayan zaman bizim Azərbaycan vətən müharibəsi döyüşlərində də könüllü olaraq iştirak eləmişsiniz, orduda olmuşsunuz, vətən qarşısında mən bilmirəm, borcunuzu yerinə yetirmişsinizmi? Özünüz necə düşünürsünüz? Siz vətən qarşısında borcunuzu yerinə yetirmişsinizmi? Mən belə deyim də, maraqlı mövzuya toxundunuz. Deməli, hər bir mənim fikrimcə, hər bir vətəndaşın, hər bir, yəni fərqi yoxdur, hansı peşə yasidir, sahibidir. İlk növbədə o öz dilini sevməlidir, öz vətənini sevməlidir, öz bayrağını sevməlidir. Yəni, insan nəyə görə insandır? Ona görə ki, o şuurlu məxluqdur, yəni o mənəvi dünyası var. Yəni, o vətəninə, elinə, yurduna, öz dilinə dəyər verə bilir. Və bütün başqa peşə sahiblərindən fərqli olaraq mənə elə gəlir ki, yaradıcı adamlar özünə qarşı daha tələbkar olmalıdır. Yəni, nə barədə? Təkcə hökumətə qarşı deyil. İndi bizdə bəziləri var, valla, deyək ki, yazısıdır, şairdir, mən onları qəbul eləmirəm. Yəni, heç türə qəbul eləmirəm və çalışıram, onları da təmas da qurmayım. Yəni, baxışdan yazılarında bir başqa şeydir. Xarakterində başqa, əməllərində, xasiyyətində tamamilə başqa şeydir. Əgər bir insan yaradıcı insandırsa, onun yaradıcılığı ilə əməlləri üst-üstə düşmürsə, o insan nə tarixdə yeri ola bilər, nə xalq arasında, millət arasında hörməti izi ola bilər. Və nə olmalıdır mənim fikrimizə? Hər bir adam, yaradıcı adam, təksə hökumətə qarşı deyil, eyni zamanda özünə qarşı müxalif olmalıdır. Və bizdə necə baxırlar? Deyir, bu hökumətə qarşı müxalifət olmaq, hökuməti təhqir eləmək deyil, sövmək deyil, müxalif olmaq qüsurları göstərməkdir. Bax, bunlar yaxşıdır. Bu bir şeylər də olsa daha yaxşı olar millətimiz üçün, xalqımız üçün. Və bu mənada ümumiyyətlə yazar həmişə zamanına müxalif olub. Bəli, bəli. Tarixdən bəri, elə klassiklərimizdən götürək, hamısı zamana müxalif olub. Yəni, yazıçını siyasi əqidəsinə görə bölmək məncə heç doğru deyil. Bəli. Çünki bugün yazıçı olaraq siz hakimiyyətdə istəyirsiniz ki, məsəl üçün filan kəs olsun. Sabah o istədiyiniz adam gələrsə, sabah ona müxalif olacaqsınız. Çünki bu yazıçılığın xislətindədir, sizin xislətinizdədir, bizim xislətimizdədir. Bəs bugün sizi ədəbiyyatda, mədəniyyətdə narahat eləyən problemlər hansılardır? Ən çox nəyi düşünürsünüz ki, yox, bu belə olmalı deyildi, belə olmalıydı? Bax, bizdə indi mən bir dəfə də Azərbaycan televiziyasına dəvət eləmişlər, orada da bu mövzuya toxundum, indi yenidən toxunmaq istəyirəm. Bizim problemimiz nədədir? Bizdə bax, yaradıcı adamların problemi nədədir? Biri bir kitab çap eləyir də, bu adam yəni aylarla, illərlə əziyyət çəkir bir kitab yazır da. Onun bəhrəsini görməlidir, bu da insandır, bunda ailəsi var, yaşatmalıdır. Yəni, maddi durumu düzəlməsi üçün onun kitabı satılmalıdır. Düzdür, zəif kitabsa satılmaya bilər. Amma bizdə kitab satışı, kitab oxunuşu deyirlər ki, yoxdur, aşağı səviyyədə. Mən bunu belə təsəvvür eləmirəm. Niyəsin sizə deyim? Bax, bu məsələni mən dostlarıma da demişəm, Fazil Qəzənfəroğluna demişəm, Fərəz Quliyevə demişəm ki, Milli Məclisə də bu məsələni qaldırsınlar. Bizim mənəviyyatımızla bağlı olan şeylərə, bizim mənəvi dəyərlərimizə bunlar diqqət ayırmalıdır. Yəni, Milli Məclis səviyyəsində qərar verilməlidir və bunlar həyata keçirilməlidir. Bu nədir? Bu metrolardan mağazinləri yığışdırlar da ki, bu nə, su satır, bu nə satır. Bu kitabı metrolardan yığışdırmaq düz deyil. Yəni, sırf kitab satışı. Bizdə kitablar niyə satılmır? Ona görə ki,
Bizdə Azərbaycanda kitab satışı şəbəkəsi yoxdur. Yəni Azərbaycanda 70-dən çox rayon var. Bu qədər məktəblərimiz, təhsil müəssisələrimiz, ali məktəblərimiz. Yəni Azərbaycanda doğrudan mı 5000 dənə, 10000 dənə kitabın satılması problemdir? Məncə problem deyil. Sadəcə olaraq bu şəbəkəni qurmaq lazımdır dövlət səviyyəsində. Hər çıxan kitabdan hər rayona bir 5 dənə getsin. Ora çatan kimi onun oğlusu da var orada, müəllimi də var, həkimi də var, ziyalısı da var, başqa peşə sahibləri var. Onlar o kitabı alacaqdır da əldən ələ ötürəcəkdir. Bu işi bizdə qurmaq lazımdır. Yəni bizdə əhalinin azlığı öz təsirini göstərir. Ona görə mən bir çox çıxışlarımda ortaq türk dili məsələsini qoymuşam. Ki, niyə bizdə ortaq türk dili yaradılmır? Bunu bizim öz dilimizdən kənarlaşmaq məsələsi deyil. Və Türkiyədə türklər də öz dilindən kənarlaşmırlar. Türkmənlər də, özbəklər də, qazaqlar da. Elə bir ortaq dil olsa, təsəvvür edin, bizim bütün elm ədəbiyyatlarımız, bədii ədəbiyyatlarımız, şeirlərimiz, nəsr-əsərlərimiz əldən ələ gəzir. Bütün türk dövlətləri bütün arasında asan şəkildə oxunar. Oxuna bilər, bəli. Bunlar hamısı həyata keçməlidir. Ona görə də siz dediniz, dillə bağlı, biz buna başqa ölkələrdə, indi bilmirəm buna nə deyirlər, biz bilirsən, da Azərbaycan dilini ana dili deyirik, yəni anamızın dili, anamızın bizə öyrətdiyi dil, hansı ildə danışırıq. Yəni ana dilinin bu meydanın daraltması, başqa yabancı. Siz təsəvvür edin də, qoy Rusiyada, Fransada, İngiltərə, Amerikada, Avropa, qoy orada da bir dənə Azərbaycan dilində universitet açılsın da, ya məktəb açılsın da. Xeyir ola, bizdə bunlar hamısı olmalıdır yəni. Yəni biz o qədər 100 milyonluq, 200 milyonluq xalqı deyirik, bunu 50 milyona qoy, başqa dildə təhsil alsın. Bu dildən biz uzaqlaşanda və sabah ədəbiyyatdan uzaqlaşırıq. Mənəvi dəyərlərimizdən uzaqlaşırıq. Elə bir vaxt gəlib çatacaq ki, nə Mirzə Ələkbər Sabiri, nə Cəlil Məmməd Qozaydan oxuyan olmayacaq, çünki o hərfləri tanıyan olmayacaq. Buna göz yummaq olmaz, mən buna faciə kimi baxıram. Valla, milli dəyərlərimizi məhvinə aparan bir fəlakət kimi baxıram. Mənim münasibətim belədir. Ciddi məsələlərdir. Yeri gəlmişkən, sizin yaradcılığınızdan danışdıq. Sizə bəlkə də sürpriz olacaq. Sizin yaradcılığınız haqqında bizim çox dəyərli tənqidçimiz Əsəd Cahangir öz fikirlərini söyləyir. Gəlin onu dinləyək, sonra davam edəyərik söhbətimizə. Aləm Kəngərli bədii yaradcılığa 80-ci illərdə başlayıbdı. Amma 80-ci illər elə bir dövr idi ki, o dövrdə yaradcılığa başlayan bir çoxları kimi Aləm Kəngərlinin də yaradcılığında müəyyən bir fasilə yaranmışdı. Çünki sonra bu Qarabağ hadisələri başladı. Deməli, ictimai siyasi hadisələrin coşqun axını ümumiyyətcə təkcə Aləm Kəngərli yox, bir çox yazarları bədii prosesdən uzaq saldı. Amma buna baxmayaraq, əgər istedad insanda güclüdürsə, onun alın yazısıdırsa, gec-tez o öz vəsvəsini yerinə yetirir. Mən Aləm Kəngərlini kiçik hekayələrin böyük ustası adlandırardım. Şərt o deyil ki, hekayə həcmincə böyük olsun və yaxud da kiçik olsun. Məsələ, bədii əsərin həcmində deyil. Cəlil Məmmədquluzadə də daha çox kiçik hekayələr yazıbdır. Amma buna baxmayaraq, Azərbaycan ədəbiyyatı tarixində yeni bir mərhələnin əsasını qoyubdur. Yeri gəlmişkən deyim ki, mən Aləm Kəngərlini Mirzə Cəlil ənənələrinin bugünkü dövrdə layiqli davamçılarından biri hesab eləyirəm. Mən inanıram və ümid eləyirəm ki, Aləm özünün iri həcmli əsərlərini, romanlarını bundan sonra yazacaq və biz onun yaxın gələcəkdə ən müxtəlif mövzularda, istəyir fantastik mövzuda, istəyir detektiv mövzuda, istəyirsə də sosial tematika, mənəvi əxlaqi axtarışlar mövzusunda daha iri həcmli, daha uğurlu əsərləri ilə tanış olacaq. Mən sağ olsun Əsəd bəy, ona da təşəkkürüm bildirirəm. Mənim kitabım çıxanda dostlarıma kitabımı paylamışdım. Əsəd Cahangirə də kitabımı göndərmişdim. Bir müddət sonra mənə zəng elədi ki, bəs sabah 525-ci qəzeti alarsan. Getdim, aldım. Mənim haqqımda çox böyük yazı ilə çıxış eləmişdi. Ona minnətdarlığımı bildirirəm. Əsəd Cahangir qələmi qorxulu qələmdir. Siz ki, o qələmdən keçmişsiniz belə cəsarətlə, demək ki, ədəbiyyatda özünüzün yeriniz var. Çox doğru. Və Əsəd Cahangir fikirlərdə söylədi, dinlədik. Sizin ədəbiyyat nəsrdə, gələcəkdə sizdən gözləntisi çoxdur. Çox sağ olsun, minnətdaram. Əsəd bəy
bizim bildiğiniz kimi bugün Azərbaycan ədəbi mühitində ən istedadlı tənqidçilərindən biridir. Əlbəttə o mənim haqqımda dediyi xoş sözləri eşitmək doğrudan da çox məmnunla təşəkkür edirəm. Və eyni zamanda mənim haqqımda Ədəbiyyat qəzetində kitabımın redaktoru, filoloji üzrə fəlsəfə doktoru Adilə Nəzərin də maraqlı yazısı getmişdi. Biz Adilə xanımı da danışdırmışıq. Elə mi? İstəyirsiniz dinləyək. Mənim üçün sürprizlər hazırlamışsın. Bəli, Adilə xanımı da danışdırdı. Onda Adilə xanımı da dinləyək, söhbətimizə davam edəyərik. Mən Aləm Kəngəlinin Naməlum Adam kitabının redaktoruyam. Nəzərə alsaq ki, yazarlıq biraz da zamana qarşı gəlmə sənətidir. O prizmadan baxsaq, kitabda toplanan hekayələr və povest biraz zamanın eybəcərli işlərini, çatışmamazlıqlarını, negativlərini əks elətdirir özündə. Aləm Kəngərlinin bütün bu çatışmamazlıqları öz yazılarında əks elətdirməsi əslində onların tale yüklü məsələlərin, sosial məsələlərin həllinin tapılmasına əslində kömək eləyir. Aləm Kəngərlinin hekayələrindən Azərbaycan qoxusu gəlir. Çünki bütün hekayələrində, əsərlərində demək olar ki, atalar sözlərindən, məsələlərdən istifadə edir. Bu da onun obrazlarının, xarakterinin açılmasına və əsərin oxunuşunun sadə dilinə, yəni sadəlik gətirir və tez qavranmasına və tez qəbul olunmasına oxucu tərəfindən şərait yaradır. Ümid edirəm ki, o nəsrdən bu qədər uğur qazandıqdan sonra amma nəzmədə xəyanət eləməyəcək, nəzmlə nəsri bərabər yürüdə biləcək. Çünki Aləm Kəngərli bu potensiala malikdir, bu qabiliyyət onda var, bu enerji onda var. Yazmaqdan yorulmur, araşdırmaqdan yorulmur. Biz ona bu yolda uğurlar arzulayırıq. Aləm Kəngərlinin yaradıcılığında bir neçə özəlliklər var. Həmin özəlliklərdən biri öz hekayə və əhvalatlarında məişət hadisəsini yazısı düşüncəsi ilə sintez eləməyi bacarmaqdır. Daha bir özəlliyi və ümumiyyətlə yazıcılığa xas olan xüsusiyyətlərdən biri süjet qurmaq bacarığıdır. O da aləmdə var, onun aləm yazılarında var. Və ümumiyyətlə aləmin təhkiyəsi axıcıdır, düşüncəsi sərbəstdir, səlisdir. Bu da oxucuları onun qələmə aldığı hadisələri, əhvalatları doğru dürüst anlamağa imkan verir. Və mən düşünürəm ki, aləmin yeganə, hələ ki yeganə kitabı olan Tənha Adamı oxuyanlar mən sadaladığım bu məziyyətləri görəcəklər və onlar da təsdiq edəcəklər ki, Aləm Kəngərli adı Azərbaycan ədəbiyyatında var və gələcəkdə də bu adı daha da inkişaf elətdirə bilər. Bir sualım da var sizə. Ailə kiçik dövlətdir. Bəli. O dövlətdə necədir vəziyyət? Neçə övladınız var? Mənim... Sizin yolunuzu davam elətdirəni varmı? Mənim yadıma gəlir, Allah rəhmət eləsin, bizim böyük şairimiz Bəxtiyar Vahizadənin bir piyesi var idi. Təyyarə kimi piyesi. Demək, orada maraqlı bir məqam var. Orada maraqlı bir məqam var. Bir gənc yaxınlaşır axsaqqal bir kişiyə, ahıl kişiyə. Ondan xəbər alır ki, sizin məsləhətinizə ehtiyacım var. Deyir, buyur. Deyir, sizə sevib evlənmək yaxşıdır, yoxsa seçib evlənmək yaxşıdır. Və sual çox maraqlı cavab verir axsaqqalına. Axsaqqal qadir ona deyir ki, seçib, sevib evlənmək yaxşıdır. Nə gözəl. Yəni, mən ailə cəhətdən xoşbəxtəm. Üç övladım var, iki oğlum var, bir qızım. Demək, uşaqların biri axırıncı kursda oxuyur. Yüksək balla İqtisad Universitetinə qəbul olub, bu il bitirir. İkisi də qurtarıbdır. Biri hüquqşünasdır, biri də ingilis dili müəllimidir. Çox ailədə xoşbəxtçilikdir, ailəmdən çox razıyam. Və bütün ailələrə bunu arzulayıram ki, bütün ailələr də xoşbəxtli olsun, firavanlı olsun, mehribanlı olsun. Çox sağ olun, çox minnətdaram gözəl söhbət üçün, amma zamanımız artıq bitmək üzrədir. Bizim bir verilişimizin bir ənənəsi var.
Bu bizim ziyalı kitabının, ziyalı verilişinin xatirə kitabıdır. Burada çox gözəl imzalar var və istəyərdim o imzaların arasında siz də öz mübarək imzanızı bura atardınız və bizə xatirə qalardı. Çox böyük məmnuniyyətlə. Mən bunu bilmirdim düzü, amma bilmirdim ki, kitabı gətirmiş bura. Bəli, yazmalıyam. Bəli. Bura ürək sözləri də yazırlar, yoxsa imzadır, yoxsa necə? Burada, ürək sözlərinizi. Deməli, Zəhər xanım, biz imkan düşəndə tez-tez cəmaatla, xalqla görüşlər keçirdirik. Mən bir neçə dəfə sərhəd bölgələrində olmuşam. Deməli, Beyləqanda olmuşuq, bu yaxınlarda Ağdamda olduq. Demək, Ağdamın sərhəd kəndi var, yəni sərhəd çox yaxındır. Bəli. Qəsəbə salın. Burada 11-lik məktəbdir, məktəbdə 9-cu sinifə qədər şagirdlər var. Niyə 9 ildə onlar orada məskunlaşıbdır? Qəsəbənin adı Səfərli qəsəbəsidir. Deməli, biz qəsəbədən, Səfərli qəsəbəsindən bizim hörmətli yazımız Varis, dostum Varis bəylə getmişdi, görüşə dəvət eləmişdilər. Biz oradan qayıdıb gələndə, deməli, gəldik, şeydən keçdik. Kənddən, demək, o kənddən gələndə əskərlər var, nəzarətlə, yoxluyurlar, buraxırlar. Qayıdıb gələndə, demək, Ağdam rayonunun Xındırıstan kəndindən keçdik. Bu Xındırıstan kəndində, demək, təsəvvür eləyin, bizim böyük şairimiz Qasım bəy Zakir orada... Ədəbiyyatda məşhur kənddir. Hə, demək, orada bu adam, belə deyək də, yaşayır, fəaliyyət göstərir, yaradıcılığı məşhur, xalqın marifəlməsində böyük işlər görür. Demək, o vaxtlarız, deməli, Qasım bəy Zakir 1784-cü ildə səhv eləmirəm, şu an adam olub və 1857-ci ildə də vəfat edib, orada dəfn olunub. Qasım bəy Zakir yaradıcı dövründə demək, Qarabağ xanlığı Rus imperiyasının əsarəti altında idi. O dövrdə o çəkinmirdi, yəni. O qüsurları göstərirdi, öz alovlu səsini qaldırırdı, yəni tələb eləyirdi ki, xalq belə olmamalıdır, yaşamalıdır. Onun, biz orta məktəbdə o vaxt onun Durnalar şeirini əzbər bilirdik, Ay Mədəd şeirini əzbər bilirdik. Onun Ay Mədəd şeirində belə bir bənd var. Gözüm yolda qalıb könül intizar, qəm tutub yaxamı hər yana dartar. Mən bilmənəm necə bağlanıb yollar, bir gələn yox bu viranə Ay Mədəd. Təsəvvür eləyin, bu olubdur, təsəvvür eləyirsə, Çar Rus İmperiyası dövründə yazılır. Biz orada istədiyi o Xındırıstan kəndində gedək, Qasım bəy Zakirin evi ilə, ev muzeyi ilə tanış olaq. Bizə bilirsiniz nə dedilər? Dedilər, o evin baxdılar ki, bərpası çox pul aparacaqdır. O evi yerli dibli söhdülər, götürdülər, yerində musiqi məktəbi tikdilər. Verilişimizin sonudur. Mən sizə minnətdaram, çox sağ olun, qonağımız oldunuz və ümid eləyirəm ki, biz bu az bir müddətdə tamaşaçılarımıza nə isə öyrətmiş olduq, nə isə marifləndirə bildik və bugün çox arzu eləyərdim ki, bizim efirlərdə marifləndirici xarakterli verilişlərimiz çox olsun. Minnətdaram sizə. Çox sağ olun, İrayda xanım. Hörmətli tamaşaçılar, beləliklə ziyalı verilişinin bugünkü efirini də geridə qoyduq. Ədəbiyyatı sevin, sevdirin. Çünki ədəbiyyat gözəllikdir, ədəbiyyat sevgidir və dünyanı sevgi xilas edəcək. Sağ olun, sağlıqla qalın. Aləm Kəngərlinin imzası oxuculara çoxdan tanışdı. Amma mən bir cəhəti burada qeyd eləmək istəyirəm və bu yerinə düşər ki, Aləm Kəngərli o yazıçılardandır ki, həyatı, gerçəkliyi və şəxsi təcrübəsindən gələn nəsnələri müşahidə eləyib uzun müddət sonra əlinə qələm götürən yazıçılardandır. Aləm Kəngərlinin hekayələrində qəribə bir kolorit və stixiya var. Bu ondan ibarətdir ki, Aləm Kəngərli eyni zamanda bizə, oxuculara iki şeyi nağıllayır, iki şeyi həqiqətini söyləmək istəyir. Bu birincisi, keçmişdə haçansa baş vermiş, bitmiş, qurtarmış hadisələrdir. İkincisi isə həmin keçmişdə bitmiş olsa da indiki zamanda davam edən hadisələrdir. Son olaraq mən bir şey də qeyd eləmək istəyirəm ki, Aləm Kəngərli üçün tez tələsik
iri həcimli əsər yazmaq niyyətini güdmür. Yəni, nəyinsə bərəsində durub həmin şeyləri planlaşdırmır. Onun üçün janrın elə bir böyüklüyünün, kiçikliyinin elə bir əhəmiyyəti yoxdur. Əsas olan sinəsini göynədən sözləri, həqiqəti anidən həm də gözəl üslubla çatdırmaqdır və insanlarda, bunu oxuyan insanlarda, oxucularda xoş duyğular oyatmaqdır və insanları xoş, gözəl şeylərə, dünyada onsuz da tükənməkdə olan gözəl niyyətlərə istiqamətləndirməkdir.